İntensiv yağıntılar zamanı suyun seviyesi artarak su basma halları baş veren göllerden biri de Absolon rayonunun Mehmeti kendinde yerleşen Eyn adlı Azer Azersu Açık Semdar Cemiyetinin tərəfindən göldə su seviyesinin için üçün 1200 mm diametrli borularla ümumi uzunluğu 4,7 km olan kollektorun tikincisində başlanıldı. Kollektorun göldən açıq kanala kadar olan hissəsi kısa müddətdə tikilərə istismara verildi. Ümumilikdə işte ise Absolon yarımadası ərazisində 13 bile layihə hayata keçirilir ki, bu işlərin də payız mövsümünə kimi yekunlaşdırılması tutulur Bu konu sularına göre bir çok eziyet çekmiştik. Bugün çok şükürler olsun ki, ki bu beladan kurtardık. İlleri Zabrat ve Muhammed'i kesebeleri arasında yerleşen Muhammed'i gölünde suyun seviyesinin tesis kalması ve bu göle akıtılan diğer təyinatlı suların təsiri etkisinde hem bu arazide olan yaşayış evlerini, ileride de Zabrat Kürdühan'ı pirişen avtomobil yolunu tamadi olarak su basırdı. Artık bir neçə gündür Azerisi Açık Samudarı Cemiyeti tərəfindən gölde suyun seviyesinin aşağı salınması istikametinde işlere başlanılıp... Atatürk göl qışağlarında gölün suyunun səviyyəsinin artması ərazidə olan infrastrukturə zərər vurmaqla yanaşı, yaxınlıqda olan digər gölləri də qidalandırırdı. Gölün tam qurudulması nəzərdə tutulmur. Göl Məhəmmədi gölü təbii göldür və onun KİB-i həvzsəsi qorunub saxlanılacaqdır. Göldə suyun səviyyəsinin qismən azaldılmasından sonra qurun suyunun çəkilməsinə köməkçi olan kollektor gölün içərisinə doğru 200 metr məsafədə uzadılacaq və su qəbul edici kameralarla quraşdırılacaq. Bununla da qurun suları kollektorlar şəbəkəsi vasitəsilə Xəzər dənizinə axıdılacaq. Layihə əsasən Kürdəxanı gölündə suyun səviyyəsinin 2 metr aşağı salınması nəzərdə tutulub və bununla da Zabrat Kürdəxanı yolunun su basma təhlükəsi qarşısı alınacaq. Eləcə də bu ərazidə olan yaşayış evlərinin kanalizasiya xəttinin bərpası qismən təmin olunacaq 2-3 ildir. Demək olar ki, Azqalda evlərin altında, burada həyat evlərinin altında su çıxır. Sağ olsun ki, Allah razı olsunlar ki, çəkdilər, qurlaşdırdılar. Biz bu yol gedib-gələnik, həmişə bu yoldan keçmək mümkün deyildi. İndi quruyub yaxşıdır. Ona da bildirək ki, yaxın vaxtlarda Azersu açığı Səmdərzəməd tərəfindən, paytaxtın Ramana sütçülük Sütçülü, safozu və Samarlaqın Əhməd Cəmli küçəsi və Xətay rayonu Yusif Səfərov küçələri boyunca yağış suları kollektorlarının tikintisinə başlanılacaq. Rəşad Vəkilov oğlu Samir Gülməmmədov spes